Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Aziz kardeşler, necə bilirsiniz, Ehl-i Sünnenin Allah'ın sifətləri haqqında öz eytiqadı var. Ve bu eytiqad kitaba ve sünnəyə sökənir. Bütün Ehl-i Sünnə alimleri hamısı icma ediblər ki, Allah'ın Kur'an'da varid olan sifətləri həqiqi mənada ispat edilir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərində varid olan bütün sifətlər həqiqi mənada ispat edilir. Bu Ehl-i Sünnənin eytiqadıdır. Bunun üzərində Ehl-i Sünnə alimləri icma edib və heç bir ixtilaf yoxdur. Və bu əqidə, əziz qardaşlar, səhabələrin, tabinlərin və ətbəy tabinlərin üç xeyirli nəslin eytiqadıdır. Nəyə görə üç xeyirli nəsil deyirəm? Ona görə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem şahidliyə edib, öz dili ilə bildirib ki, bəyan edib ki, xeyirli nəsil bu üç nəsildir. Və bu üç nəsil, səhabələr, tabinlər və ətbəy tabinlər bunun üzərində icma ediblər. Allah subhanahu ve teala'nın sifətləri həqiqi mənada ispat edilir. Lakin, əziz qardaşlar, bidət əhli mütəkəllimlər, cəhmiyyələr, mu'təzillər və ondan sonra gələn əşarilər və mətrudilər öz əqidələrini bunlardan götürərək, cəhmilərdən və mu'təzillərdən götürərək Əhl-i Sünnəyə müxalif olublar. Tam başqa eytiqad üzərindədirlər. Və Allah'ın Kur'an'da varid olan sifətlərini həqiqi mənada ispat edənlərə, yəni Əhl-i Sünnəyə, müşəbbihə, mücəssimə deyiblər. Küfür. Belə deyiblər. Hamısı. Çünki bunların eytiqadına görə, insan Allah barəsində eytiqadını, inancını, kitabdan, sünnədən götürə bilməz. Nəyə görə? Ona görə ki, kitabın zahiri küfürdür. Sən kitabda olanlar ilə getsən, yəni Quranda, Quranda olanlar ilə getsən, zahirini götürüb, eləcə də ispat eləsən, sən mücəssiməsən, sən müşəbbihəsən, sən kafirsən. Çünki Quranın zahiri bundan başqa məna vermir. Mütləq və mütləq əqli işə salmalısın. Ağlı işə salmalısın. Allahın zatı barəsində olan elmi, yəni Allahın sifətlərini sən kitab sünnədən deyil, Allahın sözündən, Peyğəmbərinin sözündən deyil, qaytarmalısın ağla. Əql nə deyirsə, necə başa düşürsə, elə də başa düşməlisən. İnkar lazımdır, inkar eləməlisən. Rədd etməlisən. Nə bilim, təvil etməlisən, təfvid etməlisən, ittirar içindədirlər. Və nə oyunlardan çıxıblar, hamımız bilirsiniz. Nususla necə rəftar ediblər, hamımız bilirsiniz. Gah belə deyiblər, gah belə deyiblər, gah belə. Əl-mühim, həqiqi mənada sifətlər ispat edilmir. Əl-mühim budur. Həqiqi mənada ispat edənlərə isə müşəbbihə deyiblər, mücəssimə damğası vurublar. Bunu, əziz qardaşlar, müqəddim olaraq qeyd etdim ki, məsələ bu yerdədir, yəni bunu biləsiniz. Bir alimin sözünü zikr etmək istəyirəm bu dərsimdə və istəyirəm ki, əşarilər buna cavab versinlər ya da buna mücəssimə, müşəbbihə desinlər öz sıralarına, yəni o kafir olan alimlərin sırasına salsınlar bunu da.
İbn-i Abdülbar rahimahullah. İbn-i Abdülbar, əziz qardaşlar, Maliki məzhəbinin böyük alimlərindəndir. Aleyhi rahmetullah. İbn-i Abdülbar. Hicrətin 368-ci ilində doğulub. Nəyə görə bunu deyirəm? Yəni, İbn Teymiyyə ilə heç bir əlaqəsi yoxdur. İbn Teymiyyə ilə heç bir İbn Qeyyimlə, yaxud nə bilim, müasir sələflər deyirlər. Belə, Muhammed İbn Abdülvahab və s. Yəni, bu İngilislərlə heç bir əlaqəsi yoxdur bunun. İbn Abdülbar, rahimahullah, 368-də doğulub hicrətlə. Kimdir bu? Maliki məzhəbinin böyük alimlərindəndir. İmam Zəhəbi rahimahullah öz siyarında bu insan haqqında, bu imam haqqında deyir ki, Əl-İmamu Əl-Əlləmə. İmamdır. Əlləmədir. Hafizul Məğrib. Məğribin hafizidir. Şeyxul İslam. İslamın şeyxiydi. Həmin bu İbn Abdülbar rahimahullah. Kənə imamən. Siqatən, imam idi, etibarlı idi, siqa idi. Mutxinən, mutqin idi, mütəbəxiran, dərya idi. Sahibə sünnətin və ittibə, sünnə və ittibə sahibi idi. İbn Abdülbar rahimahullah. Və həmçinin deyir, o imamlar ki var, müçtəhid, içtihad dərəcəsinə çatıblar, o imamlar kimi İbn Abdülbar da müçtəhidli zirvəsinə, rütbəsinə çatmışdı. Müçtəhidli rütbəsinə çatan biri olub. İbn Abdülbar, Əbu Umar, rahimahullah. Və İmam Zəhəbi deyir ki, bu yerinə diqqətlə qulaq asın, Və kənə fi usuli diyanə alə mədhəbi sələf. Dinin o üsulunda, yəni əqidədə, sələfin məzhəbində olub. Sahabələrin, tabinlərin və ətbai tabinlərin məzhəbində idi. Yəni, usul-i diyanədə sələfin məzhəbində idi. Ləm yəduxul fi ilmil kələm və kəlam elminə də daxil olmamışdı. Çünki sələf imamları, sələf imamları kəlam elminə daxil olmayıblar. İbn Abdülbar da belə idi, deyir. Onların ehtiqadında, onların məzhəbində idi. Və sonra orada çox danışır. Və mən nadara fi musannəfətihi bənə ləhu mənzilətuhu min siyətil ilm və quvvətil fəhim. Kim onun kitablarına baxarsa, o yazdığı kitablara onun geniş elmi və fəhminin qüvvətli olması ona bəyan olar. Yəni kimliyi bəyan olar.